Salam, xoş gördük hər birinizi, əziz və hörmətli Xalq TV izləyiciləri. Xalq TV online televiziyası olaraq bildiyimiz kimi 4 ildir ki sizlərin görüşünə gəlir. Və bu 4 ildə bizim televiziyada görkəmli dövlət xadimləri, mədəniyyət və şov biznes nümayəndələri və digər tanınmış insanlar dəfələrlə qonağımız olmuşdur. Bugünkü gün ilə əlaqədar olaraq studiyamızın qonaqları var, onları sizə təqdim edirik. Xalq TV televiziyasının rəhbəri Hidayət Möhnətov, General Leytinant Yaşar Aydəmirov, siyasi elmlər doktoru Profesor Cümşüd Nuriyev, ehtiyatda olan Polkovnik Leytinant və Xalq TV-nin direktor müavini Hafiz Hidayətov, Xalq TV-nin icraçı direktoru yazıcı jurnalist Fuad Əliyev və digər qonaqlarımız. Təbrik üçün ilk sözü Xalq TV televiziyasının direktoru Hidayət Möhnətova veririk. Buyurun Hidayət müəllim. Salam Xalq TV izləyiciləri, bu günləri Xalq TV-nin qonaqları, dostları və əməkdaşları bir yerdə Xalq TV-nin ad günü qeyd eləmək istəyirik. İlk öncə deyim ki, bu günləri Azərbaycan xalqının zəfər günlərindən biridir. Yəni, hər gün bu zəfər yolu gedirik. Hər gün Qarabağda bir yol, bir kənd, bir qəsəbə yəni tikilməkdədir. Bu, yenidən qurma işlərimiz, abadlıq işlərimiz görülməkdədir. Yəni bunlar hamısı sevindirici haldır. Biz də Azərbaycan xalqının sevincinə qoşuluruq. Amma mən onu deyim ki, müharibə vaxtında bizim əskər, zabit və yoldaşlarımız şəhid olublar. İlk öncə şəhid ailələrinə Allahdan səbir diləyib şəhidlərimizə rəhmət diləyirik və qazilərimizdə Allahdan ömür. İnşallah Qarabağ alınandan sonra onlar hamısının ayıqın çıxacaq, yəni dinc, firavan yaşamaq üçün. İlk öncə şəhid ailələrimizin, şəhidlərimizin ruhuna bir dəqiqəlik xahiş edərdim. Sükut eləyək, ondan sonra söhbətimizi davam edərik. Allah rəhmət eləsin. Biz Xalq televiziyasının 2017-ci ildə yarandığı gündən qarşımıza məqsəd qoymuşuq. Bizim məqsədimiz Azərbaycan xalqına bütün olan görülən inkişafdan bəhs edən sözlər demək və dövlətimizə, dövlətçiliyimizə Cənab-ı Ali Başkomandanımıza dəstək olmaq. Mən deyərdim ki, elə bizi kimi nümunəvi televiziyalar, saytlar, qəzetlər, mətbuat orqanları var ki, biz həmişə mübarizə aparmışıq ki, Ali Başkomandanın ətrafında birləşib, bəli, bu zəfər qazanacaq, şükürlər olsun ki, bu günləri biz o zəfəri ad günümüzdə qeyd edirik. Bizim burada qonaqlarımız, həmkarlarımız, dostlarımız, müharibə iştirakçıları burada iştirak edir. Yəni bizim ad günümüzə gəlir. Yəni bu ad günü demək olmaz belə. Yəni biz özümüzü, məsələn, rəhimiz burada olan ürək sözlərimizi demək istəyirik ki, yəni biz də hesab edirik ki, elə cəhbədə olmuşuq, əsgərlərimizlə, zabitlərimizlə bir yerdə olmuşuq. Ona görə biz öz ürək sözlərimizi Azərbaycan xalqına, Azərbaycan tamaşaçılarına, Xalq TV-nin izləyicilərinə deməkdə məqsədimiz odur ki, Azərbaycan mətbuatı, Azərbaycan televiziya saytları nümunəvi olsun ki, düz çatdırsınlar. Bizim hər birimiz rəhbərliyə dəstək olmalıyıq, onları çatdırmamalıyıq ki, onlar öz prinsipal mövqeləri, yəni davam eləsinlər. Yəni, şükürlər olsun ki, torpaqlarımız azad oldu. Mənim üçün, mən danışanda elə xalqımızın adından danışıram. Ona görə ki, mənə icazə verirlər, xalq televiziyasını yaratmışam. Düz ki, Azərbaycan xalqlarının televiziyasıdır. Bu iki dənə logi, bu ulu öndərimizin sözüdür. İki dövlət
bir millet, biz fəxr edirik ki, biz Azərbaycanlıyıq. Əlbəttə ki, Azərbaycan xalqı, Azərbaycan vətəndaşı olmaq üçün biz fəxr eləməliyik ki, bu günləri həmin o birliyimizdir, zəfər də qazandıq. Mən sizə hamınıza təşəkkürümü deyirəm ki, məni tək qoymadınız burada, məni ilə həm söhbət olasınız. İlk bizim, demək, hərbi vətənpərvər verilişimizin qonağı olan Yaşar müəllim Aydəmirov, cənab generalımız, yəni məni tək qoymadı. Bütün gənclərimizə özünün ürək sözlərin, tövsiyələrin, o əsgər taktikaların, elə bax buradan, bu məkandan, bu xalq televiziyasından biz bütün ictimaiyyətə çatdırdıq ki, bizim əsgərlərimiz, bizim vətəndaşlarımız qorxan deyil, daimi irəli gedəcəklər. Mən hər birinizə təşəkkür edirəm. Siz həmişə uğurlu, uğurlar günlər arzulayıram. Yenə də deyirəm, hələ bizim görüləsi işlərimiz Azərbaycan xalqının dünya miqyasında öz yerini tutması üçün çox işlər görülməlidir. Ona görə də Ali Baş Komandana biz hər birimiz evdə, ailədə, uşaqda, bütün vətəndaşlarımız dəstək olmalıdır ki, bu çətin gündə ona dəstək olaq ki, bu prinsipal mövqələri hamısını yerinə yetirsin. Yəni, mənfur kənarda dayanan məsələ, düşman da demək olar, düşman demək olmaz da, bəlkə də indi ikili siyasət aparırlar, amma onları da başa salmaq lazımdır ki, biz öz torpaqlarımız üzərində müharibə aparmışıq, biz öz torpaqlarımızı işğaldan azad eləmişik, biz kiminsə həyətinə, kiminsə baxçasına, kiminsə ərazisinə girməmişik. Amma bunu dünya ölkələri bilir, bilməlidir. Cənab Ali Baş Komandanın da prinsipal mövqeyi odur ki, o dövlətlər, o dövlət başçıları dərk eləməlidir ki, biz öz torpağımızda müharibə eləmişik. Amma bunu heç insanlıq məsələ mövqeyi nəzərdən heç bir vətəndaş götürməz ki, düşman gəlib girib sənin həyatına, var, hətta səni az qalır ki, evindən çıxarsın. Biz öz evimizdə, öz həyatımızdə vuruşmuşuq. Mən arzu edirəm ki, bu zəfərimiz əbədi olsun, ömürlü olsun. İnşallah Azərbaycanımız Gülüstana sevilsin, gülçiçəkli olsun, bolluq, bərəkətli olsun. Mən hər birinizə təşəkkür edirəm. Gəldiyinizə görə indi aparıcımız, mən istəyərdim elə ilk sözü cənab generalımız Yaşar müəllim Aydəmirova versin. İlk gündən bizi ilə bu televiziyanı, yəni tək qoymayıb, bizi tək qoymayıb, bizim özümüzü hətta maarifləndirib, müharibədən söhbət edib, müharibəyə qalibiyyətdən söhbət edib, Ali Baş Komandanın ətrafında birləşməkdən, mən ona görə Yaşar müəllim sizə təşəkkür edirəm ki, siz bizi tək qoymamışsınız. Hafiz Hidayətov, mənim dostum, əzizim, polkovnik leytenant 1-ci Qarabağ müharibəsində döyüşən insanlardır, yəni Azərbaycan üçün, Azərbaycan vətəndaşları üçün torba olduğunda müharibə edildi. Professor, mənim qardaşım, dostum, Cümşid müəllim Nuriyev, o da özünün ekspert kimi tövsiyələri verib, bizə həmişə dəstək olub, xatirini, mən deyirəm ki, ən fəal üzvlərindən, ən yaxın dostlarından bildirilən hər birinizə təşəkkür edirəm. Hoş gəlmişsiniz. İnşallah bu zəfəri, bu bayramları qoyub-qoyub orta tikintilərimiz genişlənsin, tam geniş-gəlişə icazə versinlər. Ondan sonra biz xalq TV-nin izləyiciləri həlbət ki, gedib orada bir musiqi veririk, orada bir toy, orada bir nişanlarda iştirak edəcək. Dünyaya nümayiş edəcək ki, bəli, bütün Azərbaycan, Azərbaycandır, Azərbaycan bizimdir. Necə ki, Ulu Öndər demişdi, mən fəxr edirəm ki, mən Azərbaycanlıyam, biz vətəndaşlar hamısı, Azərbaycan xalqı, bəli, bu qürurla yaşayırıq ki, biz fəxr edirik ki, biz Azərbaycanlıyam. Çox sağ olun. Cənab General, bugünkü gündə yəqin ki, sizin də öz təbrikləriniz var, siz də eşidək. Sözsüz ki, mən xoşbəxtəm ki, ümumiyyətlə, Hacı Hidayət müəllimlə tanış oldum. Daha da çox xoşbəxtəm ki, Azərbaycan xalqının Ali Baş Komandanın əmrinə əsasən başlanan 2-ci Qarabağ müharibəsi yumruq mələ
edebiyatlar dövründe tanış oldu. Müasir dövründe bütün müharibelerde informasyon müharibeleri çok önem taşıyır. Ve Hacı Hidayet Meryem de Halk Televizyonu vasıtasıyla bu işi çok yüksek seviyede teşkil etmişti. Ben, diğer ihtiyatta olan zabitler, sifada olan zabitler, politologlarımız, alimlerimiz gelip burada çıkış iledi. Yani müeyyen manada hardasa biz tövbemizi verebildik. En büyük iş de oldu ki, kavmımızın kahraman evlatlarının ön hattı gördüğü, gösterdiği reşadeti, kahramanlığı, serkerdelerin her mahareti, döyücülerin döyücü mahareti, o çetin şeraitte, dağılık meşe şeraitinde Arap Lisesi'nden hansı emniler teşkil olmuştur, hansı gece emniler teşkil olmuştur ve neticede Karabağ'ın birey olan, Arap Lisesi'nde olan Şuşa şahisi oradan atıp ondan sonra Ermeniler çöktüler. Bu Azerbaycan ordusu, Ermenistan ordusu neyle bir vesileti için kesin çağırdı ki o ordu tam derdi. Ve bu işte bu tebrikatta bizim de burada iştirak edemeyeceğim ben hidayet ben teşekkür ederim. Akgün'ün tebrik eden kalitliği boy bu Halk TV'si pervatlansın, genişlensin, derinleşsin, hiçbir faaliyetin durmasın. Senin bir tebriklerini kabul edeyim. Size büyük bir orda. Növbəti təbrik üçün sözü veririk siyasi elmlər doktoru Profesör Cümşid Nuriyevə. Əvvəla mən Xalq TV-nin izləyicilərini salamlayıram. Xalq TV-nin kollektivini təbrik edirəm. Xalq TV bugün 4 yaşını qeyd edir. Tamaşaçılara qısa bir məlumat verim ki, Xalq TV 13 aprel 2017-ci ildə qeydiyyatdan keçsə də ilk dəfə 15 iyulda bugünkü günü efirə çıxıb. Hal-hazırda Azərbaycan efirində kifayət qədər çox sayılı internet telekanalları var və bu kanallar daha çox izləyiciləri cəlb etmək üçün çıxışlar, müxtəlif müsahibələr verirlər. Ən çox da Azərbaycanda, yəni belə götürsə internet telekanalları üç qrupa bölmək olar. Bunların bir hissəsi ümumiyyətlə vahşüvən salanlardır. Bunlar Azərbaycanın heç bir uğrunu qeyd eləmək istəmir. İkincisi daha çox mərkəzi mövqeydə duran, üçüncüsü burada dövlətin marağını gözləyən telekanallardır. Xalq TV adından da görülmü ki, Azərbaycan Konstitusiyasının birinci maddəsində göstərir ki, dövlətin mənbəyi xalqdır. Və bu Xalq TV bilavasitə xalqa xidmət eləmək üçün yaradılıb və məqsədimiz kimlərisə pisləmək, kimlərisə tərifləmək deyil, mövcud reallığı tamaşaçılara çatdırmaqdır. Buna nə qədər nail olmuş, əvvəldən bunu tamaşaçılar qiymət verməlidir. Amma o müasir dövrdə siyasət kifayət qədər çətin bir məsələdir. Həzrət Əli deyir ki, danış səni görüm. Xalq TV öz izləyicilərini məhz həmin verilişləri ilə toplaya bilir. Və inanıram ki, gələcəkdə bizim imkanlarımız artdıqca, texnik imkanlarımız artdıqca biz daha çox yeni verilişlər gündəmə gətirəcəyik. Bir qədər yay vaxtıdır, adətən yay vaxtı televiziyalarda məzuniyyətdə olub. Buna cənab general informasiya müharibəsinə toxundu. Azərbaycan məhz 2-ci Qarabağ müharibəsində Ali Baş Komandan başqa olmalı informasiya müharibəsini də aldı. Çünki düşmən 100 ilə yaxın apardığı təbliğatı Azərbaycan bir neçə ay ərzində məhv elədi. Yəni, baxın, bunlar 100 ildən artıqdır, milyonlar qoyublar və dünyanın hər yerində erməni diasporası çox ciddi işlər aparırdı. Amma Azərbaycan bir mənalı şəkildə 2009-cu ildə bu məsələyə başlayıb. Son 12 ildə Azərbaycan erməniləri 100 ildə gördüyü işlər artıq işlər gördü və burada da Xalq TV-nin müəyyən qədər payı var. Təbii ki, biz də Azərbaycan dövlətinin və millətinin yanındayıq, yanında da olacaq. Və düşünürəm ki, gələcəkdə biz daha çox bu kanalda analitik verilişlər, proqramlar, eyni zamanda insanların bir növ əhval ruhiyyəsini qaldırmaq, motivasiya etmək üçün təbii ki, şu verilişləri də olacaq. Bu, müasir dövrün reallığıdır, bununla razılaşmalıyıq. Və bütün hallarda mən həm Xalq TV-nin rəhbərliyin, həm tamaşaçıları Xalq TV-nin artıq körpəlik dövründən uşaqlıq mərhələsinə keçdiyini
qeyd eləmək istəyirəm, amma onu da nəzərinizə çatdırım ki, adətən 4 yaşında uşaqlar ciddi problemlərlə üzləşir. Amma Xalq TV, mən görürəm ki, artıq yeni yetməli dövrünü yaşayır. Yəni, kifayət qədər yaşından çox qabaqdadır və təbii ki, burada rəhbərliyin də uğurları var, kollektivin uğurları var. Biz çalışacaq, hörmətli tamaşaçılar, gələcəkdə bu uğurlarımız daha da artsın. Hər kəsi təbrik edirəm və hər kəsə minnətdarımı bildirirəm. Çox sağ olun. Hafiz müəllim, sizin də təbrikləri eşitmək bizim üçün xoş olardı. Buyurun. Çox sağ olun, təşəkkür edirəm mənim də söz verdiyi üçün. Mən ilk əvvəl Xalq TV gəlişimdən danışmaq istəyirəm. Belə ki, biz Xalq TV-nin rəhbəri Hidayət müəllimlə bir toplantıda görüşdük. İlk baxışdan görüşlərimiz yaxşı alındı və bir-birimizi anladıq. Hidayət müəllim məni dəvət elədi bu Xalq TV-yə. Mən Xalq TV-də qonaq oldum. Gəldiyim ilk gündən Xalq TV-də xoş münasibət, vətənpərvərlik, vətənə sevgi, vətənə dəstək gördüm. Və o dəstəyi də mən gördüyüm üçün bu Xalq TV-də qalmalı oldum. Xalq TV-nin qeyd olunduğu kimi, bizim burada artıq mən ikinci ilə yaxındır ki Xalq TV-dən və ilk də ad günümdə iştirak edirəm. Dördüncü il idi, qeyd olunduğu kimi çox da böyük bir yaşı olmasa, amma çox böyük uğurları var. Biz işə başlayan gündən vətənpərvərlik mövzusunda çox böyük çıxışlarımız oldu, çox böyük toplantılarımız oldu. Elə bu efirdən, bu efirdən müxtəlif hərbi qulluqçularımız, ehtiyatda olan hərbi qulluqçularımız, istifadə olan hərbi qulluqçularımızı dəvət elədik. Onlar da öz tövsiyələrini verdilər. Hərçənd ki, biz döyüş bölgəsinə getmək istədik həmin müddətdə. Məlum səbəblərdən döyüş bölgəsinə buraxılmadıq. Bildiyiniz kimi, təhlükəsizlik tədbirlərinə görə döyüş bölgəsinə buraxılmadıq. O nöqteyi-nəzərdən biz məcburən burada öz televiziyamızı inkişaf elətdirmək, eyni zamanda xalqa dəstək olmaq istədik. Təbii ki, bir ehtiyatlı olan zabit kimi mən də hərbi qulluğa çağırılmaq üçün müraciət eləmişdim. Lakin təəssüflər olsun ki, çağırılmadım. Bəlkə də yaşımın artıq olması, çox olmasından eyni zamanda bugünkü gündə ehtiyacım olmadığı üçün silahlı qüvvələrimizdə kifayət qədər hərbi qulluqçunu olduğu üçün çağırılmadım. Amma mübarizəni hansı şəkildə aparılma metodundan asılı olmayaraq çalışdım ki, mən də mübarizə aparım. Bir söz, bir şey qeyd eləmək istəyirəm ki, məsələn, Cümşid müəllim qeyd elədi ki, ayın 13-ü, aprelin 13-ündə Xalq TV qeydiyyatdan keçib, amma ad gününü, ilk ad gününü bugün qeyd eləməkdə də səbəb ondadır ki, ilk verilişini məhz bugündə, 4 il qabaq bugündə qeyd eləyib. Mən deyərdim ki, bəlkə də düz çıxmaz, öz adını, ad gününü yadından çıxarsa da Hidayət müəllim bugün televiziyanın ad gününü heç də yadından çıxartmaz. Belə tarix heç vaxtı yaddan çıxmaz, onun qədər ki, o siz dediyiniz qeydiyyatdan keçən günüdür, amma biz hazırlıq görməliydik. Biz açılışı iyulun məhz bugünkü günü, yəni 15-də Şuxovda, Akvaparkda geniş belə qonaqlarla, tanınmış ziyalılarımızla, yazıcılarımızla birlikdə açılışını elədik. Yəni o gündən bugünə qədər yəni hər il ad günü İlun 15-də qeyd edir. Çox sağ ol. Vurğuladın amma yəni mən öz bəlkə də səhvim o idi. Elə o qeydiyyatdan keçən günü açılış eləməli idim amma bu heç yerdə efirə çıxan günü yəni 15-i iyulda biz fəaliyyətimiz başlamışıq. Demək istədiyim odur ki, İdarət müəllim bu günü təbii ki ömründə heç vaxt unutmaz. Bəlkə də nə isə yaddan çıxartsa da bu günü yaddan çıxartmaz. Çünki Hidayət müəllim öz işinə, televiziya məkanına çox bağlı bir insandır. Mən elə deyərdim ki, bugün həm də onun ad günüdür. Mən bütün kollektivi təbrik edirəm, kollektivə uğurlar arzulayıram. Düşünürəm ki, zəfərə gedən yol artıq bəllidir. Biz o yolu tutmuşuq, inşallah gedəcəyik. Dövlətə, dövlətçiliyimizə dəstək yolunda da xalqımız da bizə dəstək verəcək. Mən də bütün xalqımıza təşəkkür edirəm ki, bizi izləyən tamaşaçılarımıza təşəkkür edirəm ki, bizə dəstək verirlər. Çox sağ olun. Çox sağ olun, Hafiz müəllim. Fuad müəllim, siz də dinləyək zəhmət olmasa.
Çok sağ olun, mənə söz verdiyinizə görə burada dəyərli qonaqlarımız gözəl fikirlər söylədilər, gözəl təbriklər elədilər. Əlbəttə ki, bir əməkdaş olaraq mən də çox sevinirəm. Bu televiziyada işləyirəm. Bu televiziyanın uğurları məni sevindirib, başqa əməkdaşlar kimi çətin günləri mənə də məyus edib. Yəni, nə xoş ki, mənə bu kollektivi tanımışam. Əlbəttə ki, biz istərdik ki, bizim tamaşaçıların ürəyinə yol tapan, qəlbinə yol tapan verilişlərimiz, proqramlarımız daha çox olsun. Respublika Prezidenti, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin mətbuatla bağlı, elektron informasiyayla bağlı, televiziyalarla bağlı fərman sərəncamları var. Biz televiziya işçisi olaraq, əlbəttə ki, bizim üçün çox xoş olardı ki, bu sərəncamlardan, fərmanlardan biz də faydalanaq və aydın məsələdir ki, bu fərmanlar bizim, biz televiziya işçisi olaraq bizim böyümüzə böyük məsuliyyət buyur və inkişaf üçün daha da geniş imkanlar yaradır. Hamınızı təbrik edirəm. Ümid varam ki, bundan sonra uğurlarımız daha da bol olacaq. Sevin, çantam aşaçıların ürəyinə yol tapan proqramlarımız, verilişlərimiz daha da artıq olacaq. Hamınızı yenə təbrik edirəm. Çox sağ olun. Çox sağ olun Fatma Əli. Görüşlər üçün çox sağ olun. Ümid varam ki, bu görüşümüz axırıncı olmayacaq. Xalq TV televiziyası gündən günə öz izləyici sayını artıracaq və tamaşaçıların qəlbinə yol tapan verilişləri ilə sizlərin daimi qonağı olacaq. Hörmətli Xalq TV izləyiciləri, sonda verilişimizi daha da rövnəkləndirmək üçün sözü veririk musiqiyə. Bugünkü musiqili qonağımız Qüdrət İsmayıllı. Buyurun, Qüdrət mənim sizi Göyçem, sen yazın.
Öyle